8-ci kilometr bazarında küçə ticarəti yığışdırılır. Sahibkarların aqibəti necə olacaq? Piyada məsuliyyətsizliyi daha bir qəzaya səbəb oldu. Dəhşətli hadisənin görüntüləri yayıldı. Gürcüstan prezidenti baş prokurorluğa çağrıldı. Xanım Zurabişvili iddiaları ilə əlaqədar dindiriləcək. Hizbullahın onlarla silahlısı öldürüldü. 100-dən çox obyekt vuruldu. İsraildən növbəti irimiqyaslı hücum. ITV Xəbərin 16 buraxılışı ilə qarşınızdayıq. Studiyada Aydan Şıxəliyevada. Prezident İlham Əliyev Bakının Nəsimi rayonunda Zərifə Əliyeva, Richard Zorge küçələrinin və Neftçilər prospektinin əhatəsində yerləşən ərazidə aparılan abadlıq və yenidən qurma işlərindən sonra yeni salınan parkda yaradılan şəraitlə tanış olub. Bildirilib ki, yeni salınan parkda sakinlərin və qonaqların asudə vaxtlarının səmərəli təşkili üçün qısa müddətdə gözəl şərait yaradılıb. Ərazidə asfalt örtüyü ləğv edilərək müasir tələblərə cavab verən piyada yolları salınıb. Yeni parkda yaşıllaşdırma, işıqlandırma işləri görülüb, müasir oturacaqlar quraşdırılıb, uşaq əyləncə zonası yaradılıb. Daha bir ərazidə səliqə səhman yaradılması məqsədi ilə küçə ticarətinin ləğvi istiqamətində işlərə başlanılıb. Söhbət Vasmoy bazarı kimi tanınan 8-ci kilometr ticarət mərkəzi ərazisində fəaliyyət göstərən piştaxtaların ləğvindən gedir. Nizami rayon icra hakimiyyəti görülən işləri ərazinin abadlaşdırılması, küçə ticarətinin qarşısının alınması ilə ərazidə piyadaların rahat gediş-gəlişini təmin etmək kimi dəyərləndirsə də, kiçik obyektlərin sökülməsi sahibkarlarda suallar yaradıb. Bazar ərazisində yol kənarındakı qanunsuz ticarətlə məşğul olan obyektlərin söküntüsü həyata keçirilir. Siz kadrlardan da aydın görürsünüz, artıq bir neçə obyektin demək olar ki, içindəki bütün əşyalar götürülüb, obyektlər artıq sökülüb və ərazidə təmizlik işləri gedir. Ərazi tam söküldükdən sonra, bu küçə ticarətinin qarşısı alındıqdan sonra ərazidə abadlıq işləri görüləcək, yəni yaşıllıq ərazisi salınacaq bu ərazidə, güllər əkiləcək, müəyyən ağaclar əkiləcək bu ərazidə. Onu da qeyd edeyim ki, bazar rəhbərliyindən, ümumiyyətlə, Nizami rayon icra hakimiyyətindən aldığımız məlumata görə söküntü işləri bitdikdən sonra bu ərazidə ticarətlə məşğul olan şəxslərə də təklif olunub ki, onlar bazar daxilində onlara müəyyən yerlər verilsin və onlar müəyyən icarı haqqı ödəyərək bazar daxilində öz fəaliyyətlərini davam etdirsinlər. Bir ailədən iki nəfər işləyirdi, çörək pulu aparırdı, hər evə də iki dənə çörək. Bunun yol pulusu. Daha biz indi bundan sonra nağa ayıracaq. Nə dedilər söküntü ilə bağlı? Heç nə demədilər. Birinci yolun qırağından sonra bura başladılar. Hələ heç nə deyilmir. Sökülmək onda olsaydı içəri də sökülərdi. Dedilər ki, asfalt çəkirik. Sökün, təmizlik olsun. Söktülər, bir günü söktülər, çatlar. Bura belə zibillik döldü. İndi belə zibillik oldu. Əvvəl qəşəyə təmizlik idi. İndi ki, bu taxtalar sökmürlər, onların zibillidir, yerə tökülür. Sizə dedilər mi ki, sizə dedilər mi ki, bazar içində sizə yer verəcək? Dedilər, ancaq hələ ki, heç bir xəbər yoxdur. Əməkdaşımız Sərxan Abbas Əliyevin məsələ ilə bağlı geniş reportajından növbəti buraxılışlarda baxa bilərsiniz. Bakı kənar dairəvi yolda hərəkət fasilələrlə bərpa edilib. Bu barədə Fövqəladə Hallar, Daxili İşlər Nazirlikləri və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi birgə məlumat yayıb. Bildirilib ki, Badamdar qəsəbəsi ərazisindəki qaya parçalarının Bakı kənar dairəvi yoluna doğru uçqun təhlükəsinin aradan qaldırılması üçün gün ərzində sözü gedən yolda avtomobillərin hərəkəti fasilələrlə məhdudlaşdırıla bilər. Bu yol paytaxtda əsas girişlərdən biri hesab olunur. Yol bağlandıqda isə şəhərə gələn sürücülər və vətəndaşlar belə deyək ki, əziyyət çəkməli olurlar. Bu yola bir alternativ yol var ki, o da Azneft dairəsi istiqamətindədir. Yol bağlı olduqda sürücülər məcburən Azneft dairəsi istiqamətində hərəkət edirlər. Bu da həmin istiqamətdə də hərəkətdə sıxlığın yaranmasına səbəb olur. Piyada keçidindən istifadə etməyən şəxs aeroport yolunda qəzaya səbəb olub. Görüntüləri şərhsiz təqdim edirik.
İTV Xəbərə baxırsınız. Ermənistan baş nazirinin aparat rəhbəri Araya Karotunyan ölkəsinin Bakıda keçiriləcək COP29 iqlim samitində iştirak edib etməyəcəyinə münasibət bildirib. Biz dəvətliyik, lakin indiki məqamda bundan artıq heç nə deyə bilmərəm, deyə o qeyd edib. Qarabağda cinayət əməllərinə görə həbs edilənlərin qaytarılması ilə bağlı ilkin şərt olub-olmamasına gəlincə, Karotunyan deyib ki, o ilkin şərtlər haqqında danışmaq istəmir. Çünki ilkin şərtlər istənilən danışıqlarda o qədər də yaxşı hal deyil. Gürcüstan prezidenti Salome Zurabişvili seçki saxtakarlığı iddialarına görə baş prokurorluğa çağrılıb. Bu barədə qurumun bəyanatında bildirilib. Qeyd olunub ki, Gürcüstanın baş prokurorluğu oktyabrın 30-da Mərkəzi Seçki Komissiyasının müraciəti əsasında prezident müxalif siyasi partiyalar və yerli müşahidəçilər tərəfindən son parlament seçkilərindən sonra seçki saxtakarlığı iddiaları ilə bağlı araşdırmaya başlayıb. Prokurorluğun məlumatına görə saxtakarlıq fəaliyyəti ilə bağlı məlumatı ola biləcək bütün maraqlı tərəflər istintaq çərçivəsində dindiriləcək. Prezident Salome Zurabişvilinin dindirilməsi oktyabrın 31-nə planlaşdırılıb. Rusiya strateji nüvə təlimi keçirib. Ölkənin Müdafiə Nazirliyi təlimin uğurlu keçdiyini, bütün raketlərin hədəfə çatdığını açıqlayıb. Təlimin gedişində yars qitələr arası ballistik raketi də buraxılıb. Kremlin məlumatına görə Prezident Vladimir Putin təlimi video müşahidə vasitəsilə izləyib. Kreml Financial Times'ın Rusiya və Ukraynanın bir-birinin enerji obyektlərinə, hava hücumlarına son qoymaqla bağlı danışıqların ilkin mərhələsində olduğu barədə xəbərini təksib edib. Məsələyə münasibət bildirən Kremlin sözçüsü Dmitri Peskov yayılan xəbərin reallıqla heç bir əlaqəsi olmadığını deyib, bildirib ki, hətta ən nüfuzlu nəşrlər belə saxta xəbərləri dərc etməkdən çəkinmirlər. Qeyd edək ki, Financial Times qəzeti aralarında yüksək vəzifəli Ukrayna rəsmilərinin də olduğu mənbələrə istinad yazıb ki, Ukrayna Qətərin vasitəçiliyi ilə aparılan danışıqları bərpa etməyə çalışır. Ukrayna prezidenti Vladimir Zelenski Şimali Koreya hərbçilərinin Ukraynaya qarşı müharibədə iştirakını eskalasiya adlandırıb. Onun sözlərinə görə qərb tərəfdaşlarının buna cavabı daha güclü olmalıdır. Bəzi ölkələr deyir ki, biz sizə Rusiyaya qarşı qərbin uzaq mənzilli silahlarından İstifadə etmək üçün icazə versək, bu qırmızı xətləri keçməkdir. Belə olan halda Rusiya gərginləşəcək, bu eskalasiyaya cavab verəcək. Amma düşünürəm ki, Şimali Koreya əsgərlərinin mövcudluğu biz tərəfdən yox, Rusiya tərəfindən eskalasiyadır. İsrail ordusu Hizbullahın onlarla silahlısını öldürüb, avia zərbələri əks etdirən görüntülər yayımlanıb. Bildirilib ki, qruplaşmanın Livandakı 100-dən çox obyekti vurulub. Bu arada İsrail-Livan arasında hökm sürən gərginliyi müzakirə etmək üçün Amerika Birləşmiş Ştatları prezidentinin iki müşaviri sabah Təl-Əvivə səfər edəcək. Amos Hochstein və Brett Magrekin İsrailin baş naziri və müdafiə naziri ilə görüşü nəzərdə tutulub. Davam edirik. İşğaldan azad olunan ərazilərdə istehlak olunan hər bir kilovat saat elektrik enerjisi yaşıl mənbələrdən əldə olunacaq. Bunu bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Cavid Abdullayev dövlət qulluğunda yaşıl enerji konsepsiyası mövzusunda keçirilən tədbirdə deyib. Dövlət İmtahan Mərkəzi və Energetika Nazirliyi yanında bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin birgə təşkilatçılığı ilə keçirilən tədbir COP29 Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunub. 30 dövlət orqanından Bakı şəhəri üzrə mərkəzi icra hakimiyyət orqanları və yerli icra hakimiyyət orqanları üzrə deməli 115 təlimçi, yəni təlimə dəvət olunan dövlət qulluqçuları iştirak edirlər. İşğaldan azad olunmuş ərazilərdə istehlak olunan hər bir kilovat saat elektrik enerjisi yaşıl mənbələrdən əldə olunacaqdır. Və bu, müvafiq olaraq fərdi yaşayış binalarında istilik təchizatı üçün, eyni zamanda küçə işıqlandırılmasında və digər bu proseslərdə yaşıl enerjinin xüsusi rolunu vurğuluyor. Bununla paralel olaraq təbii ki, xüsusi enerji səmərəliliyi tədbirləri də həyata keçirilməlidir ki, bu layihələr özünü iqtisadi cəhətdən tam şəkildə doğruda bilsin.
Azərbaycanda peşə təhsilinə maraq ali təhsillə müqayisədə daha azdır. Əmək bazarında ixtisaslı texniki işçilərə tələbat artmaqdadır və peşə təhsilinin keyfiyyətinin yüksəldilməsi bu sahəyə olan marağı da artıra bilər. Saatlıda isə şagirdlərin peşə təhsilini seçməsinin önündə bir əngəl də var. Təhsil ocağının uçuq sökük binası. Bura 300-dən çox tələbənin təhsil aldığı saatlı şəhər Peşə Liseyidir. 1970-ci ildə istifadəyə verilən 9 korpuslu təhsil ocağında bugünə kimi ara-sıra bərpa işləri görülsə də, heç vaxt əsaslı təmir edilməyib. Baxımsız qalan təhsil müəssisəsinin qapı və pəncərələri qırılıb, dam örtüyü yararsız vəziyyətə düşüb. Tikilinin müəyyən qismi qəzalı vəziyyətdə olduğundan dərslər yalnız bir hissədə keçirilir. Hazırda Peşə Liseyinin iki əsas korpusunda dərslər keçirilir. Arxada gördüyünüz bu korpusun isə yalnız iki otağından istifadə edilir. Sözcədən korpuslarda şərait olmadığından tədris prosesində bir sıra çətinliklər yaranır. Sinif otaqlarında çəkiliş aparmağımıza icazə verilmədiyindən məlumat almaq üçün tələbələrlə həmsöhbət olduq. Bildirdilər ki, yağış, qar yağanda dam örtüyündən axan su birbaşa içəri dolur. Otaqları heç odun sobaları da isitmir. 18 ixtisas qrupunun tədris olunduğu liseyin maddi texniki bazası da yox dərəcəsindədir. Baxımsız vəziyyətdə qalan təhsil ocağı tələbələr qədər sakinləri də narahat edir. 30 ildən artıqdır ki, bu peşə məktəbi bərbad gündədir. Dəfələrlə müraciət olunub. Heç bir aidiyyatı quruma gəlib maraqlanmırlar. Gözü də gördünüz ki, orada asfaltda, yaman gündədə, 30 ilin qabaq çəkmiş asfaltlardır. Binalar bərbad gündədir. Otaqlara girməyə, adam utanır girməyə. Yəni, bunların sökülüb təzdən tikilməsinə ehtiyac var, tələbat var. Vəziyyətə aydınlıq getirən liseyin direktor müavininin sözləri isə ümid verici oldu. Müraciət eləmişik dövlət agentliyinin strukturlarına. Tam təmirə uyğun olmadığına görə yenidən qurulması nəzərdə tutulur. Bəs işlərə nə zaman start veriləcək sualı ilə Peşə Təhsili üzrə Dövlət Agentliyinə müraciət etdik. Bildirildi ki, sözü gedən təhsil ocağının yenidən qurma işləri növbəti illərdə həyata keçiriləcək. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, TV Xəbər, Saatlı. Yeri gəlmişkən bu həftə sürücülər imtihan verəcək. Dövlət İmtihan Mərkəzindən verilən məlumata görə imtihanda iştirak etmək üçün 774 nəfər qeydiyyatdan keçib. İmtihan noyabrın 3-də saat 16:00-da Dövlət İmtihan Mərkəzinin Binəqədi rayonunda yerləşən elektron imtihanlar korpusunda keçiriləcək və 1 saat davam edəcək. İştirakçılar imtihanı yekunlaşdırdıqda nəticələrlə dərhal tanış ola biləcəklər. Nəticələr həmçinin növbəti gün Dövlət İmtihan Mərkəzinin saytında da yerləşdiriləcək. Təki bütün imtihanlardan üzü ağ çıxaq. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.